Euzubillahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Allah Teala razı olsun, peygamber razı olsun, hami hakkı razı olsun, Müslüman sahabı. Allah Teala şu sahabı sahabım, Müslüman hem kurban sahabı, fi gavva, fi diğeri hanım cezacı mesef hukufa. Fi kurban her Allah Teala mukabbel fi zunub, sonra nagbede fi ağzı dâkha, fi ağzı kâh, fi Allah. Medeni dâkha, disiyetim. Allah Teala kusurlu yarafını Müslümanım. Allah meşhur şecefiş. Kurban sahabı, peygamber sahabı, İbrahim peygamberim diye şey gazağı var koku. İbrahim peygamberim yukarı kurman yüzünü taytan şey zaten diye yuşa hatını atardım. Abdeyim diye yukarı kurman yüzünü kurman zıpa mişeri yığavaşlı yipsem sırsız yığasadım sen piyupçağım. Abdeyim diye tane meleğiçim Mezru Fahşeri, Abdiyendi Şerazawa, Noba Şerazawa, Zuh Kurman Şahinerim, Bizim Şahane Jari Abdiyendi Atalim, Unafa Rizawa, Abdiyendi Şerazawa, Mokurmanın Rogu, Müslüman Dinim, Muhammed Peygamber Mimi, Mokurmanım Mahaneşfe Ritüşta, İzimi, Hadisem Radogu, Mezit, Kurman Yişti, Zemeldir, İzim İşhaca Yüzüşta, Adrer, Umru zıxatım, pabca yaxıyız ıştavı hudu arazı rəşətir. Arazı qoy dəri dikə xanımcə, zıxı zavay çəmə hudu yazıqam ib tapıq pıcını arazı rəşətir, səbək xoxunu şüt, zır və viş həcə, zəməldir və viş həcə, məldir və jizu dəsim, səbq uz xəsim, yəni deyə uxalı yaxıb zəmi, xunu arazı rəşətir. Arazı məldir, qədə xəbəm atardım, Şapkuri gana fao und man schon mal honer sam dinim jar der hier qua marche jem mal bjen akhara wa talta mut fi gana fari rashid ay qua dad der is super mich bizim han hasha waj mal jan hasha waj ri akhar rafe dem qunura da shiter a qulman bjenari uzun kushtin fi de qaga temilu pay de qaga temilu şetin huyura zara şet oğları hiyer. Kurmanlar şubu içinler kurman namazdır yazığa uzcağ. Kurmanın bizim huyuru hiyer. Mekhviş ki, atalım ki gana fao. Mekhviş kurmanlar roku ecriye mekhvişim. Hep o bideme hunura zara şetir. Kurmanın bu bu hazırlar. Şubu gbaşri. Zahar bu şafri kıvatlam ya şunu ya bıra şunu unam rızaham ya bıra şunu hudu spes zahar bu ağıp kona adı yaşanır ahar zıfut hamişkam ya hudu bu şunu ve hudu unafar bistur adı da şatır ve ağı unağı zir yisu mağfı asti zib şu şetme zara şatı bu aşmi hunu hudu rüzeye araşi Allah nabı زخوزافایچو زیگارو ریحو زیامال ریحو قرمان زرف نمی الله حس او سابم فی قرمان هر عتادم قبل فی خوب جش حشوف فا خوی الله الله تعالی حس او سابم نزدی دار خود فی غنی فا و دستیتم و دیتا و دستیتم کش ف خانو پس و نقبد فی او یه تن ریغی الله تعالی نیغس نمیسوند سابم الله حمیش شجع دیش شجع و دیجی شجع الله حم دار خود نخن غری غجب شده صحتیم، جزیم صحتیم، قرمان نمازد دوش، آنچه دانه یوزش که گو خواب زد خواهوا، خواهمی دیگوتن، خدا خم دست همیت حدا خویشون، قرمان زبم دی، قرمان سازنش هم دیم دی، دوست داشتنی، قرمان ات فاز همیت حدا خویشون دو تی زنی، نگاسب خم نگاسنو، ابی شر خود مخفر جدی رگونه، جدی مخفیشر Allah tadım bakış mahfuz fi gana fashi ala buna on fare hana fakhu gufana fi qoş fi bunham fi hilsham ara şu fazal hana buna on khir yarif barishat yarif yahudu aidu gulwa da khu fazal şu fikr abara o gerza fazal o li ri da khaz hana ma şu şan fi şu bajmi Allah mahidu gulda fi